Hicr qəmri təqvimi ilə Məhərrəm ayının 10-cu günü Aşuradır. Dünyanın hər yerində olduğu kimi, Moskvada da İmam Hüseyin sevərlər məscidlərə, Hüseyniyyələrə toplaşaraq səhərə qədər dua edib Peyğəmbər nəvəsini yad etdilər. Çəkiliş qrupumuz bu gecəni möminlərlə keçirdi. Gecədən səhərə kimi onlara yoldaşlıq etdi. Dualarının, ibadətlərinin şahidi oldu. İslam Mədəniyyət Mərkəzi Hüseyin sevərlərlə dolu idi. Hər kəs həm kədərli, həm də bu qürurlu gündə İmam Hüseyindən, onun məktəbindən danışırdı. Müsəlmanlığı qəbul etmiş Radion Radion isə İslama onu məhz İmam Hüseyin gətirdiyini vurguladı. K İslamı mənə privel İmam Hüseyin. То есть когда я увидел день Ашура, я подумал, почему люди бьют себя, почему они плачут. И мне стало интересно. Я увидел, стал читать больше про Имам Хусейна, и когда я узнал его историю, я просто почувствовал, что это моя вера. И именно этот день, месяц Мухаррам и день Ашура, это день сохранения ислама. İlahiyyatçıların çıxışı ilə davam edən məclisdə Ayətullah Sistaninin Azərbaycan və Rusiya üzrə səlahiyyətli nümayəndəsi Şeyx Məhəmməd Əli Musuli müasir dövrdə müsəlmanlar arasındakı ziddiyyətlərə diqqət çəkdi. Qeyd olundu ki, Peyğəmbərin dövründə digər dinlərin nümayəndələri məscidlərdə öz ayinlərini sərbəst şəkildə keçirmək imkanlarına malik idilər. Müasir dövrdə isə hətta müsəlmanlar, məhzəblər bir-biri ilə müharibə aparır, qardaş qanı tökürlər. Çıxışında ilahiyyatçı Yusif Hüseynov isə Kərbəla hadisəsinin, İmam Hüseynin şücayətinin təkcə müsəlman dünyasına deyil, bütün bəşəriyyətə örnək olduğunu vurguladı. Zillət içində yaşamaqdansa ölmək yaxşıdır. Söyləyən ilahiyyatçı, Afranın möminlərə vətəni sevməyi, səbirli olmağı öyrətdiyini bildirdi. İslam Mədəniyyət Mərkəzində təşkil olmuş mərasimin təşkilatçısı, Moskva Əhləbeyt İslam Cəmiyyətinin sədri Nizami Balğulanov nitqində burada iştirak edən hər kəsin Qarabağ uğrunda candan keçməyə hazır olduğunu nəzərə çatdırdı. Rusiya paytaxtında Məhərrəmlik ayının, İmam Hüseyn əzadarlığının ay boyunca keçiriləcəyini qeyd edən cəmiyyət sədri, Moskvanın mərkəzi məscidində yaşanan problemlərin aradan qaldırılması üçün, yəni 20 illik ənənəyə sadiq qalaraq, əzadarlığın Moskva mərkəzi məscidində keçirilməsi üçün danışıqların aparıldığını söylədi. Nizami Balğulanov, Azərbaycanlılar üçün məscid tikintisinin də gündəmdə olduğunu deyərək, Moskva hökumətinə təklif etdiklərini də vurguladı. Baxın, belə ki, bütün dövlət strukturları, Azərbaycan tərəfi, ondan sonra başqa ölkələrdə müraciət olunub və Rusiyanın prezident aparatına müraciət olunub, lakin hələ bu günə qədər məsələ müsbət həllini tapmayıb. Ümidvarıq ki, məsələ müsbət həllini tapar və ondan başqa biz Moskva hökumətinin qarşısında bu günlər mən olmuşam Moskva hökumətində danışmışam onlarla, məsələ qaldırmışıq ki, rast ki, bizim məsciddə buraxmırsınız, bizə məscid tikməyə torpaq sahəsi verin. İnşallah onlar da söz veriblər ki, bizə məscid tikməyə torpaq sahəsi verəcəklər. Məclisdə Kərbəlanın Aşura gününün dünya mədəniyyətləri sırasında olduğu və böyük məktəblərdən sayıldığı da qeyd edildi. Həzrət Əbəlfəz, Əli Əkbər, Həbib İbni Məzahir, Hür, Xanım Zeynəb, Xanım Rüqəyə kimi tarixi şəxslərin Kərbəla çölündə yaşadıkları, göstərdikləri şücaət və qəhrəmanlıq, psixoloji anlar və insanın nəfsinə, istəyinə qalib gəlməsi, əziz amal uğrunda canından keçməsinin bu mədəniyyətin və məktəbin özəyini təşkil edildiyi bildirildi. Hər kəs hər yerdə olsa, Hüseyn ona bir əlamət verir, bir nişan verir ki, hardan getməlisən. Bu ki, insan elə zülm oldu deyək, o da zülmün qarşısında da mən heç iş görməyim, əlimdən bir iş gəlmir, yox. Sən görək, sən o çətin zamanda heç vaxt demir mənim əlimdən bir iş gəlmir. Gəlir, hətta əqəlli budur ki, o canın fəda eləyir. Rıza zülm qabağında və qarşısında sındırıb, yarıb və yol açmaq. Bu Hüseynin ən böyük sözüdür. Bu gecədə möminlərə İmam Hüseyn ə.səlamın bu gün yaşadıqları rəvayətlər, hədislər, mərsiyələr şəklində bir daha çatdırıldı. Məhəmməd Peyğəmbərin nəvəsi, İmam Əlinin oğlu İmam Hüseyn İraqın Kərbəla çölündə 72 tərəfdarı ilə birlikdə şəhid edilməsinin kədərli, faciəli gün olmaqla həm də şərafətli bir gün olduğu bir daha vurgulandı. Səhərə qədər davam edən əzadarlıq cəmaat namazından sonra dualarla sona yetdi. İqbal Rüstəmov, Hikmət Gülverdiyev, İntiraz Moskva.